Salam uşaqlar. Salam. Xoş gördük sizi. Sizi də xoş gördük bizi izləyən dostlarımız. AvTV-nin efirində bugündən etibarən Cim Bala sizinlə birlikdə olacaq. Biz balaca dostlarımızla birlikdə hər həftə bir mövzunu müzakirə edib, sonda gözəl bir nəticə çıxaracağıq. Bugünkü mövzumuz isə meyvələr haqqında olacaq. Balaca dostlarımızla meyvələr haqqında danışacaq. Görək onlar hansı meyvəni sevir, hansı meyvəni sevmirlər və meyvələrin xeyrindən hansı meyvələri daha çox yemək olar və yaxud da olmaz. Bax, bu barədə olacaq. Qarşıdakı yarım saat ərzində həm dostlarla söhbət edib əylənəcəyik, həm də öyrənəcəyik. Uşaqlar, özünüzü necə hiss edirsiniz? Yaxşı! Mən də sizi gördüm, çox yaxşı oldum. Ay, Elnarə bacı, haradasınız? Bayaqdandır, sizi axtarıram. Gəl, görün bura, Cim Bala, biz buradayıq. Bəs sən haradasan? Biz bayaqdan verilişimizə başlamışıq. Hətta dostlara təqdim elədik ki, bugün mövzumuz nə olacaq? Uşaqlar, baxın, bu Cim Baladır. Mənim ən yaxın dostumdur. Demək olar ki, bütün mövzuları bilir, hə, Cim Bala? Bəli. Əla, bugün biz meyvələrdən danışacaq. De görüm, sən meyvələr sevirsən? Bəli. Aa, nə yaxşı. Onda bugünkü mövzumuz çox gözəl alınacaq. Və qarşıda dostlar sizi maraqlı bir süjetimiz də gözləyəcək. Amma gəlin indi dostlarla tanış olaq. Sənin adın nədir? Murad Məmmədli. Murad, neçə yaşın var? 8. 8 yaşın var. Bəs sənin adın nədir? Məhəmməd. Məhəmmədin neçə yaşı var? 8. Məhəmmədə də 8 yaş var, sənin adın nədir? Allah verdi. Allah verdi neçə yaş? 8. 8 deyəsən, bugünkü dostlarının hamısının 8 yaşı var. Özünü təqdimi? Altun. Altunun neçə yaşı var? 7. Altunun 7 yaşı var. Sənin adın nədir? Burla Xatun. Aa, Burla Xatun. Nə gözəl adın var. Neçə yaşın var? 8. 8 yaşı var Burla Xatunun. Bəs sənin adın nədir? Nəzrin. Nəzrinin neçə yaşı var? 8. Nəzrinin də 8 yaşı var. Cim Bala, qeyd edim ki, bu dostların hamısı eyni sinifdə oxuyurlar. Onlar 2-ci sinif şagirdlərdir və verilişimizə qonaq gəliblər ki, meyvələr haqqında bizimlə birlikdə məlumat əldə etsinlər. Cim Bala, bəs sən ən çox hansı meyvəni sevirsən? Alma. Almanı sevirsən, aferin sənə. Bilirsən də, alma çox xeyirli və vitaminlidir. Bə. Çünki almanın tərkibində bir çox vitaminlər var və o bizim sağlam böyüməyimizdə mühüm rol oynayır. Uşaqlar, indi sizdən soruşaq görək, siz ən çox hansı meyvələri sevirsiniz və birazdan onların xeyrindən danışacaq. Altun, sən ən çox hansı meyvəni sevirsin? Alma. Almanı, başqa? Bir alma. Bir dənə almanı sevirsən, digər meyvələri yemirsən? Yeyirəm. Yeyirsən, amma sevmirsən? Məcburən yeyirsən? Məsəl üçün, banan xoşlamırsan? Yox, banan xoşlamır. Onda süjetimizdə sən tanış olarsan ki, bananın hansı xeyirləri var. Burla xatın, sən ən çox hansı meyvəni sevirsən? Portağal. Portağal, aferin sənə. Niyə portağalı sevirsən? Çünki onun dadı mənə görə yaxşıdır. Aa, onun dadını sevirsən, hə? Rəngini, ətrini, dadını Burla xatın sevir. Sən hansı meyvəni sevirsən? Alma, portağal, qarpız. Qarpız, elə qarşıdan yay fəsli gəlir. Yəqin ki, sənin ən çox sevdiyin qarpız da yetişən kimi sən onu başlayacaqsan yeməyə. Qarpızın xeyirlərini bilirsən? Xeyir. Bilmirsən, yaxşı. Cim Bala, sən bilirsən qarpızın xeyirlərini? Xeyir. Bilmirsən? Bəs qarpızı onda niyə yeyirsən? Xoşuma gəlir. Sadəcə xoşuna gəldiyinə görə, uşaqlar, qarpız bəli, dadlı olmaqla bərabər həm də bizim bədənimizdəki duzları əridir. Bax, bunun üçün qarpız yemək çox faydalıdır, məsləhətlidir. Sən necə oldu adı, Murad? Murad, sən ən çox hansı meyvəni sevirsən? Qarpız, çiyələk, portağal, alma. Aa, çiyələk. Demək olar ki, artıq çiyələk bitib. Hə? Yemisən bu il çiyələk? Bu il xey. Yox, çiyələyin faydalarını bilirsən? Xey. Başqa nə dedin? Qarpız dedin. Qarpız haqqında danışdıq. Başqa hansı meyvəni sevirsən? Portağal. Portağal. Portağalın necə vitaminli olduğunu bilirsən? Yox. Yaxşı, onda süjetimizi izləyərsən, görərsən. Sənin adın necə oldu? Məhəmməd. Məhəmməd ən çox hansı meyvəni sevir? Alma, banan. Alma, banan. Bananın xeyirlərini bilirsən? Yox. Yox. Yaxşı, biz sənə məlumat verəcəyik. Hə,
Allah verdi. Sən ən çox hansı meyvəni xoşlayırsan? Çiyələk, sonra qarpız, alma, banan, alça. Afərin sənə. Bütün meyvələr sevirsən. Hə? Onda sən çox sağlamsan, elə digər dostlar da, bax görürsünüz, belə başa düşdü ki, dostlarımız mütəmadi olaraq meyvələrlə qidalanırlar. Cimbala, səncə meyvələri, gəl uşaqlar Cimbaladan soruşaq, görək Cimbala meyvələri yiyib yeməyə xoşlayır, yoxsa elə ağacdan dərib? Ağacdan dərib. Meyvələri yumursan? Xeyr. Uşaqlar, siz də meyvələri yumamış yiyirsiniz? Yüyüb yiyirsən, Murad, afərin. Uşaqlar, meyvələri yumamış yemək olmaz. Çünki onların üzərində gözlə görülməyən mikroblar, balaca cücülər olar ki, biz onları yeyərik və onlar gedər bizim mədəmizdə müxtəlif yaralara, xəstəliklərə səbəb ola bilər. Ona görə də mütləq meyvəni yüyüb sonra yemək lazımdır. De görüm, bu yay hara gedəcəksin istirahətə? Kəndə. Kəndə, nənəngilə. Bəli. Nənəngilin həyətində hansı meyvələr var? Üzüm, heyva, aha, başqa. Alma, armud. Yaxşı, tutaq ki, sən getdin, gördün ki, üzüm var. Artıq yetişib üzüm. Onu necə yiyəcəksən? Dərib yiyəcəm. Görək kim elə yerindəcə yiyəcəksən onları? Bəli. Uşaqlar, üzümü dərən kimi onu yemək olmaz. Çünki onun üzərində xırda-xırda gözlə görülməyən balaca cücülər olar ki, onlar sonra bizim qarnımıza gedər. Bax, bunlar olmaz və orada qurd əmələ gətirər. Ona görə də mütləq meyvələri yuyub sonra yemək lazımdır. Aydındır, Cimbala? Bəli. Başqa nə demək istəyirsən meyvələr haqqında? Sən heç meyvələrin, hansı meyvələrin daha çox xeyirli olduğunu bilirsənmi? Xeyr. Bilirsənmi ki, meyvələrin tərkibində hansı vitaminlər var? Yox, bilmirsiniz. Uşaqlar, onda gəlin birlikdə sujetimizi izləyək və sujetdə görək bizi nələr gözləyir. Baxaq. Yox, mən alma yemirəm. Banan istəmirəm. Portağalı xoşlamıram. Dost, bu meyvələr sənin üçün xeyirli və lazımlıdır. Niyə? Bax belə, yemək istəmədiyin almanın tərkibində A, B, C vitaminləri və dəmir var. Bu isə sümüklərinin möhkəmlənməsində və boynun tez uzanmasında kömək edər. Gündə bir alma yemək səni güclü və sağlam edəcək. Banan dadlı və faydalıdır. Tərkibində A1, B12 və C vitaminləri var. Diqqətinin artmasında və zihninin möhkəmlənməsində də banan mühüm rol oynayır. Xoşlamadığın portağal C vitamini ilə zəngin olduğu üçün səni qış fəslində zökəm və digər xəstəliklərdən qoruyur. Həm də gündə bir ədəd portağal suyunu içmək qandakı zəhərləri təmizləyir. Dost, gördüyün kimi gündə bir neçə meyvə yemək sənin sağlam və tez böyüməyinə kömək edəcək. Sujetimizi də izlədik. Uşaqlar, gördünüzmü? Banan, alma, portağal bizim üçün necə də faydalı və lazımlı meyvələr imiş. Hətta digər meyvələr də bizim üçün çox faydalıdır. Bəs yaxşı, meyvələrə aid kim şeir bilir? Sən, Altın. Buyur, söylə şeirini. Boşdan bir kişiyəm mən, qapızdır mənim adım. Yedikcə döməsənsən, ağzından getməz dadım. Altın alqışlayar. Aferin sənə. Altın sevdiyi qarpıza şeir də həsr edib. Sənin adın necə oldu? Nəzrin. Nəzrin. Nəzrin, buyur. Bax, bu ağac gilasdır. Yaz gəldi bu ağacın budağından gilasdı. Sonra güllə büküldü, ləçəkləyi töküldü. Yasıl-yasıl düymələr böyüdü, gilas oldu. Sığa-sığa damcılar budaqlardan asıldı. Afərin, Nəzrin də alqışlayar. Başqa kim şeir bilir? Buyur, Murad. 11 ondan yaxşıdır, çuxat ondan yaxşıdır, düşmənə boyun əmə, ölmək ondan yaxşıdır. Murad da alqışlayar. Başqa kim şeir bilir? Buyur, Burla Xatın.
Əlbir olub bir ayı bir şir ilə, oğlanlar doğuşan tədbir ilə, amallar razı onu bölməyə, çıxdı iş axırı ölüb öldürməyə. Çeynədilər, dişlədilər, diddilər, bir-birini alqana qərq etdilər, özlərini taqatdan saldılar, hər biri bir səmtə düşüb qaldılar. Tülkü uzaqdan görüb bu aləti, bildi heç birinin yox taqatı, gəldi ova etdi fərə, həsrət ilə qaldı dalınca onlar. Aferin uşaqlar, Urla xatın da alqışlayaq. Cimbala, nəyə mən sakit dayanmısan? Nəsə demək istəyirsən? Bəli. Buyur, de. Elnarə bacı, dünən mənim qardaşım bir neçə meyvəni bir arada yedi. Onun mədəsi ağrıdı. Bəs siz deyirsiniz, meyvə xeyirlidir? Uşaqlar, meyvə xeyirlidir, əlbəttə ki, xeyirlidir. Amma eyni vaxtda bir neçə meyvəni çoxlu yemək olmaz. Onda mədəniz ağrıyar, ağırlıq düşər mədənizə və bəzi meyvələr bir-birinə uyğun gəlməyə bilər. Məsəl üçün, elə meyvələr var ki, onu eyni vaxtda yemək olmaz. Ona görə sənin qardaşının mədəsi ağrıyıb, gərək o, məsəl üçün, alma yedisə, gərək biraz vaxt keçsin, sonra banan yesin. Görürsünüz, bəzən meyvələrdən salatlar, kokteyllər hazırlanır, düzdürmü? Hətta o salatlara belə bütün meyvələr əlavə olunmur. Görürsünüz, fikir vermişsiniz ona? Evdə yəqin ki, ananız da sizin üçün meyvə salata hazırlayır. Nəzərə alsaq ki, qarşıdan yay fəsli gəlir və meyvələr daha çox olacaq. Bir çox meyvələr çünki yayda yetişir, yayda olur. Onda özünüz də görəcəksiniz ki, ananız sizə hazırladığı meyvə salatının içərisinə bütün meyvələrdən qatmır. Məsəl üçün, alma ilə qarpızı eyni vaxtda yemək olarmı? Xeyr. Xeyr, olmaz, bəli, doğrudur. Bax, Cimbala, ona görə sənin qardaşının mədəsi ağrıyıb yəqin. O, eyni vaxtda bir çox meyvəni yeyib, qidalanıb və mədə də neyinə mədə? Əlbəttə ki, ağrımalıdır, də düzdür. Sən qardaşına deyərsən ki, bundan sonra bir çox meyvəni, müxtəlif meyvələri eyni vaxtda yeməsin. Yaxşı. Uşaqlar, başqa kimsə şeir bilir? Buyur. Əzizim Qarabağ, Şəki, Şirvan, Qarabağ, aləm cənnətə dönsə, yaddan çıxmaz Qarabağ. Aferin sənə Murad, Murad alqışlayaq. Elnarə bacı, mən də bir şeir demək istəyirəm. Demək istəyirsən, onda təbiyyət buyur. Təbiyyətə aid. Buyur. Qayğı ilə doldur ana təbiyyət, onun meyvəsini dadmayan varmı? Təbiyyət özü də qayğıya mühtaz, qayğısız varlıq da qınadlanarmı? Məsəl var, anadır evin dirəyi. Bir dirək çıxılsa, bir divar yatar. Ana təbiəti itirsək, əgər bir ev yox, bir kənd yox, bir dünya batar. Cimbalan da alqışlayaq. Afərin sənə, əsl elə cimbalasan. Görsünüz, uşaqlar, bütün mövzularda xəbərdardır. Təbiətdən də danışa bilir, şeirlər də söylüyür, meyvələr haqqında da danışdı. Afərin sənə, cimbala. Cimbala, elə təbiətdən şeir deməyin laf yerinə düşdü. Çünki, uşaqlar, sizə də deyim ki, gələn həftə biz təbiəti qoruyaq mövzusunda söhbət edəcəyik. Bizi mütləq izləyərsiniz, çünki onunla bağlı həm maraqlı sujetlərimiz olacaq, həm də dostlarımız təbiətə aid bir-birindən maraqlı şeirlər deyib, bəlkə səhnəciyimiz də oldu hələ. Bunu biraz sir saxlayaq, nə səhnəciyi olacaq? Hə, uşaqlar, meyvələrdən danışırıq. Siz də artıq bildiniz ki, meyvələr yemək vacibdir və sağlamlığımıza lazımlıdır. Uşaqlar, təşəkkür edirəm sizə, tanış olduq. Cimbala, buyur, sonda sən də dostlarımızla sağollaşa bilərsən. Elnarə bacı, mən də söz verirəm ki, bundan sonra meyvələri yumamış yeməyəcəm. Aferin sənə. Ay, eyni anda da yeməyəcəm. Bəli, eyni vaxtda bir çox meyvəni yemək olmaz. Çünki bu, bizim mədəmiz üçün zərərli ola bilər. Bu haqda da danışdıq. Və dostlar, bugün meyvələrdən danışdıq, sizinlə sağollaşırıq, gedirik ki, gələn həftə yenə də görüşünüzə gələk. Hələlik!